Kəndlərdə heyvandarlıq sahəsində ailə biznesinin və özünü məşğulluğun inkişafı layihəsi çərçivəsində daha bir qrup vətəndaşa aktivlər təqdim edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyinin Kobiyanın birgə həyata keçirdiyi layihənin bu dəfə Qərb bölgəsi vətəndaşları yararlandılar. Belə ki, təlimlərdə iştirak edən Gəncə şəhəri və Göygöl, Goranboy rayonlarına olan sakinlərə cins malqara və lazım avadanlıqlar verilib. Respublika üzrə il ərzində müvafiq təlimləri uğurla başa vurmaqla qoyulan tələblərə cavab verən 200 ailə bu cür dəstəyin göstərilməsi nəzərdə tutulub. Kəndlərdə heyvandarlıq sahəsində ailə biznesinin və özünü məşğulluğun inkişafı layihəsinin məqsədi işsiz şəxslər üçün gəlir gətirən yeni özünü məşğulluq sahələri üzrə kiçik bizneslərin yaradılmasına dəstək olmaqdır. 33 ailənin aktivlərini paylanış həyata keçirilir. Burada iki ailələrə iki cins heyvan və əlavə olaraq avadanlıqlar verilir ki, hansı ki bunlar yem yutma avadanlığı, sağım aparatı və əlavə olaraq da ilkin yem ehtiyatı veriləcəkdir. Məşğulluq idarəsinə müraciət elədi cins malla əlaqədar. Bu da bizi qəbul etdilər, təlimlərə qoşuldu. Təlimlər bitdikdən sonra qiymətləndirmə və əla qiymətləndirmə ilə keçdik. Bu gün içində həmin cins mallarımız bizə təqdim etdilər. İmtahan verdik, indi də gəlmişik malımızı götürüb aparırıq.